istəyirəm. Yox, qonağımız bir nəfərdir və bizim qonağımız yeni xəbərlərlə bağlı bizim diqqətimizi cəlb edəcək. Gənclər və İdman Nazirinin mətbuat xidmətinin rəhbəri Səmayə xanım Məmmədovanı istəyirəm ki, mütləq olaraq qarşılayım. Xoş gəlib, səfa gətirmişsən. Səmayə çıxamız sağlar. Təşəkkür edirəm ki, bizə vaxt ayırıb gələ bildiniz. Çünki bilirik ki, iş rejimimizi nəzərə alsaq, Həmidimiz də göstərsin üçün özəlliklə bir dənə çay hazırlayıb ki, almalı çay. Bilmirəm, dadmışsın yoxsa yox, amma düşündü ki... Bundan əvvəl dadmışam, bu təmiz alma çaydı, yoxsa çayın içinə alma atıb? Hə, bax, çayın içinə alma atıb, görsündə bir balaca... Orada biraz yandırmışam. Səmayə xanım idmanda da olsa hər şeyi bilir, çünki bütün faydalar nə varsa bu xanımda var. Amma gəlin, ilk öncə başlayıq görək bu dövlət proqramına. Səmayə xanım, nələr olacaq, nə hazırlanıb? Şirxan, mən sizə böyük-böyük təşəkkür edirəm. Hər kəsin sabahı xeyir olsun, hər kəsə xoş bir gün arzulayıram. Hər kəsin evində əminamanlıq olsun, mehribançılıq olsun. Təbii ki, bu dövlət proqramını diqqətdə saxlayıb dəvət elədiyiniz üçün də sizə böyük-böyük təşəkkür. Dövlət proqramı əslində sadəcə üçüncü dövlət proqramıdır. Çünki bundan öncə 2005, 2009, 2011, 2015-ci illərə əhatə eləyən dövlət proqramı var idi və bu dövlət proqramı Azərbaycan 2020 gələcəyə baxış inkişaf konsepsiyası əsasında hazırlanan bir dövlət proqramıdır və bu dövlət proqramı eyni zamanda bildiyiniz kimi Azərbaycanda ilk dəfə olaraq, ümumiyyətlə bir çox ölkələrdə ilk dəfə olaraq məhz Azərbaycanda bu gerçəkləşdi. Ən uzun müddətli 10 ili əhatə edən gənclərin inkişaf strategiyası Cənab Prezident tərəfindən imzalanmışdı. 2015-2025-ci illərə əhatə edən inkişaf strategiyasıdır və həmin o strategiyadan da doğaraq təbii ki, bu proqram hazırlandı. Bu proqramın hazırlanması əslində bir neçə ilə apardı. Çünki 2012-ci ildə mən xatırlayıram, 30-dan artıq dövlət qurumunun nümayəndəsi həmin bu proqramın hazırlıq işlərinə cəlb olundu. Bizim həmin bu proqramın draft versiyası hazırlandı və bu versiya göndərildi müxtəlif dövlət qurumlarına. Çünki onların rəyi, onların təklifləri, onların fikirləri bizim üçün çox vacib idi və təsəvvür edin ki, burada həm dövlət qurumları var idi, həm komitələr var idi, həm müxtəlif təşkilatlar var idi və gənclərin özü var idi. Çünki təbii ki, 2011-2015-ci ildəki dövlət proqramı ilə növbəti 2017-2021-ci illərə əhatə edən dövlət proqramı arasında fərqlər olmalıydı, yeniliklər olmalıydı, gənclərin baxışı da... Yəni ki, bunların arasında fərq olacaq. Var, var, təbii, təbii var. Yeniliklər daha çoxdur. Bundan öncəki dövlət proqramında bir qədər layihəvi yanaşma var idi. Amma bu yeni proqramda artıq şəxsi resursların inkişafı bizim üçün çox önəmlidir. Yəni, gəncin bir fərd olaraq inkişafı bizim üçün çox önəmlidir. Və bu dövlət proqramını bayaq qeyd elədiyim kimi müxtəlif dövlət qurumlarına göndərildi və müxtəlif dövlət qurumlarından təkliflər, rəylər, əlavələr alındı. Bu dövlət proqramında sırf gənclərin bu qəlbi, çünki indiki gənclər 21-ci əsrin gənclərdə deyirik və hətta bəzən biz olara yetişmirik. Çünki o qədər sürətlə düşünürlər, o qədər sürətlə hərəkət etmək istəyirlər və yenilikləri həmin dəqiqə qavrayırlar. Çox tez qavrayırlar. Amma bu il onlar üçün nə olacaq özəllik? Mən deyim, bu il birincisi, əgər bundan öncəki proqram 8 istiqamətdə idisə, bu il 3 istiqamətdə əlavə olunub. Və bu istiqamətlər daha çox informasiya və texnologiyalar sahəsini əhatə edir. Startapçılarımız maşallah gündən günə artır. İnformasiya və texnologiya sahəsini əhatə edir. Məsələn, bundan öncə bizdə var idi dövlət proqramında yaradıcı gənclərin inkişafı. Bu dəfə bizdə yaradıcı gənclərin inkişafında artıq onların elmi tərəflərinin, elmi bacarıqlarının, biliklərinin informasiya və texnologiya sahəsində inkişafı, məsələn, ön plana çəkilib. Və yaxud da digər sahələrdə var. Məsələn, ekologiya var orada, ekologiya ilə bərabər gender bərabərliyi və sosial durum. Çünki çox vacibdir bu. Mənə elə gəlir ki, bu dövlət proqramı daha maraqlı olacaq, daha rəngdə rəng olacaq. Bir dənə bir xaric istəyirdim, elə imdə ümid edirəm ki, bizi dinləyənlər də olacaq və düşünürəm ki, sən bu baxımdan mənə anlayacaqsan. Bizdə bir dənə bilsən nəyi sevmirəm? Sevmirəm ki, gəncliyi yaş dönəmini 29-a qədər qoyublar. Nə olsun ki, bizim 35 yaşımız var? Axı biz də özümüzü Həm radiodasınız, maşallah, tək işləriniz həmişə bol olsun, uğurlarınız bol olsun. Çünki mənim üçün siz doğma bir insansınız və sizin uğurlarınız mənə ancaq sevindirə bilər. Çünki yaxşı insanların, zəhmətsevər insanların da bir məsələ də var da, burada bu çox önəmli faktordur. Çünki sən insanın dişi ilə, dırnağı ilə, zamanla, il bəyil gəlib bu nöqtəyə çatdığının şahidi olmuşsan. Gözünlə
bunları görmüşsən və bu səni daha çox sevindirir. Və sizin özünüzün maşallah dayandırmaq olur ki. Yox. Elə bizim gənclər də elədir. Dayandırmaq olmur bizi. Ona görə yəni o insandan asılıdır. Pasiv insan hər bir yaş dönəmində pasivdir. Aktiv insan hər bir yaş dönəmində aktivdir. Ona görə sadəcə olaraq bax bizim bu dövlət proqramlarında da mən bax onu vurğuluyuram ki, bəndlər artır, istiqamətlər artır və əsas məqsəd də odur ki, hər bir gənc statusundan asılı olmayaraq, yaşından asılı olmayaraq, hər bir gənc öz marağı çərçivəsində o proqramda özünü görsün. Bizim onda üçün bu zaman çox biz artıq bilirik sizlə nə üzrə çalışacaq, necə çalışacaq, artıq işimizi qoş qoruyacaq və əlbəttə sizə və xüsusilə nazirliyimizə də bizə göstərdiyi dəstəyə görə, Xəzər ailəmizə göstərdiyi dəstəyə görə özəl təşəkkürümüzü bildirmək istəyirik. Başda nazirimiz olmaqla bütün işçilərinə xüsusi təşəkkür düşür və bizim dəyərli dostumuz var ki, əlbəttə Səma xanım siz buradasınızsa sizi gülüsüz qoya bilməli və gənc olduğumuz üçün kreativ gülü gətirmə metodumuz da var ki, artıq bundan sonra bu metod yalnız bizdədir və bizim dəyərli dostumuz Ulduz 9111 görüşüdə özəlliklə sizin üçün gül çələngini gətirəcək. Gül çələngini görürsə, dəyərli dostum, əlbəttə ki, Ağçiçəyin mağazasına özəl təşəkkürümü bildirəcəm. Səmay xan, bu sizin üçündür. Çox dostum, sənə isə təşəkkür etmək istəyirəm. Çox sağ olun, çox böyük təşəkkür, çox sağ olun, çox gözəl güllərdir. Mən minnətdaram, ürəkdən təşəkkür edirəm. Sizə hər şey üçün təşəkkürümü bildirəm. Bundan sonra yeni-yeni məqamlarda, yeni-yeni mövzularda sizlə bərabər. Amma bizim Sevoçkanı eyni zamanda gəncləri narahat edən bir məsələ də var ki, bu ev alqı satqısı. Bəzən düşünürlər ki, gənclər bunu necə edə bilərik ki, uduzmayaq və eyni zamanda insanlara aldanmayaq. O zaman bizim Seva bu haqda sizi tam təlimatlandıracaq. İzləyir, daha sonra yenidən Oyun Azərbaycanda bərabərik.